Şuşa bəyannaməsi Azərbaycanla Türkiyənin qardaşlığını bütün dünyaya bildirən bir mesajdır. Prezident İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan arasında 2021-ci il iyunun 15-də Şuşada imzalanan bəyannamə iki qardaş ölkə arasında tarixi münasibətlərin yeni mərhələsinin əsasını qoydu. Şuşada dalğalanan Azərbaycan və Türkiyə bayraqları ölkələrimizin birliyini nümayiş etdirir. Şuşa bəyannaməsi müttəfiqliyin geostrateji əhəmiyyətini artırır. Azərbaycanla Türkiyə arasında müttəfiqlik münasibətləri haqqında Şuşa bəyannaməsinin imzalanması ölkələrimiz arasındakı münasibətlərin bütün müstəvilərdə davamlı inkişafını təmin edəcək. Bəyannamə sayəsində Türkiyə və Azərbaycan münasibətləri rəsmən müttəfiqlik zirvəsinə ucaldı. Ölkələrimiz arasındakı müttəfiqlik əlaqələri siyasət, beynəlxalq müstəvidə birgə əməkdaşlıq, iqtisadiyyat, enerji təhlükəsizliyi, nəqliyyat, mədəniyyət, təhsil, ordu quruculuğu və digər strateji sahələri əhatə edir. Şuşa bəyannaməsi əhatəli sülhə yol açır. Şuşa bəyannaməsi Azərbaycanın siyasi, diplomatik və iqtisadi uğurudur. Bəyannamədə nəzərdə tutulan hərbi əməkdaşlıq, regional əhəmiyyət daşıyan iqtisadi layihələr və bütün digər müstəvilərə əhatə edən təşəbbüslər ölkənin beynəlxalq nüfuzunu artıracaq. İmzalanmış birgə bəyannamə, müttəfiqlik haqqında bəyannamə əlaqələrimizi, ilişkilərimizi ən yüksək zirvəyə qaldırır. Bəyannamənin adı müttəfiqlik haqqında bəyannamədir və bu ad özü-özlüyündə hər şeyi göstərir, hər şey deyir. Biz bugün yeni keyfiyyətcə yeni əlaqələr qurmuşuq və bu bəyannamədə göstərilən bütün müddəalar bizim gələcək işbirliyimizin təminatçısıdır. Bəyannamə ölkələr arasında münasibətlərin gələcəyini müəyyən edir və iki ölkə arasında əlaqələri ən yüksək səviyyəyə qaldırır. Değerli kardeşimin de ifade ettiği gibi, özellikle tek millet, iki devlet temelinde yükselttiğimiz ilişkilerimizi daha da ileriye taşıyacak yeni bir tarihi adımı attık. Bu adım önemli ve bunu bundan sonraki süreçte daha da güçlendireceğiz, güçlendirerek yolumuza da devam edeceğiz. Şuşa bəyannaməsində öz əksini tapan Türkiyə Cümhuriyyətinin qurucusu Mustafa Kemal Atatürkün və Azərbaycan xalqının ümumili lideri Heydər Əliyevin müdrik səsində söylədikləri Azərbaycanın sevinci bizim sevincimiz, kədəri bizim kədərimizdir və bir millət, iki dövlət ifadələri də bugün bir daha Qarabağda, Zəngəzurda gerçəkləşir. Region isə tarixi dəyişən Şuşa bəyannaməsinin fonunda hələ çox gerçəkliklərə şahidlik edəcək.